Göstərir Radio 2021-ci ilin ilk həftəsində xoş gördük hamınızı. 2020-ci ili yola saldıq. 2020-ci il sözün əsl mənasında savaş ili oldu. Həm koronavirus, həm zəfərlə bitən vətən müharibəmiz. Və təbii ki, əməyi danılmayan həkimlərimiz. Biz həkimlərimizi həm koronavirus savaşında, həm də zəfərlə bitən vətən müharibəsində itirdik. Yəni, itirdiyimiz həkimlər oldu, onların ruhu qarşısında baş əyirik. Yerdə qalan həkimlərimiz, hansı ki, onların əziyyətini heç nə ilə, biz, yəni, belə bir dəyərli bir şey yoxdur ki, mən onunla ifadə edib, onunla dəyər verim. Sadəcə olaraq, ara sıra düşünürəm ki, həkimlərimizi də yada salsaq, onları da bu işdən ayırıb, heç olmasa bir 20 dəqiqəlik sizinlə tanış etsək, düşünürəm ki, bu daha yaxşı mükafat olar. Və elə mənim həkim qonağım, həkim deyib də keçməyim, çox möcüzəvi bir insan, hansı ki bizim veriliş yayımlana-yayımlana siz müxtəlif fotoşəkillər görəcəksiniz və o şəkillərdən artıq niyə möcüzəvi dediyimi anlayacaqsınız. Gülhanə Hərbi Tibb Akademiyasının məzunu, ehtiyatda olan tibbi xidməti polkovnik leytenantı, plastik rekonstruksiya və estetik cərrah Funda Klinikasının həkimi Mahir Əliyev. Mahir doktor, xoş gördük sizi. Xoş gördük sizi. Xoş gəlmişsiniz. Sağ olun, təşəkkür edirəm. Və siz düşmənə həm həkim kimi, həm də bir vətəndaş kimi qalib gəldiniz. Skalpel və silah. Hansı ilə savaşmaq, döyüşmək daha çətin oldu? Bəncə təbii ki, əldə silah götürüb düşmənlə üz-üzə döyüşmək hər an ölüm təhlükəsi altında olduğum bir savaş daha təhlükəli savaşdır, daha çətin savaşdır. Çünki bəli, bu savaşın sonunda biz 2802 nəfər bu şəhid verdik. Müharibənin bitiminə kimi 2783 idi və ondan sonra da şəhidlərimiz oldu. Artıq rəsmi açıqlamalar verilibdir. Bir savaşın ki, sonu ki, ölümlə bitərsə, şəhidlik zirvəsindən yüksəlməklə bitərsə, təbii ki, bu daha bir ağır savaşdır. Bəli, həkimlərimizin də böyük şücaətləri oldu, fədakarlıqları oldu. İstər ön cəbhənin həkimləri, bayaq qeyd etdiyiniz kimi 9 şəhid həkimimiz oldu. İstər arxa cəbhənin həkimləri, eləcə də ön cəbhədəki gecə-gündüz yorulmaq bilmədən işləyən həkimlərimiz və arxa cəbhədəki həkimlərimizin bu fədakar əməyi danılmazdır. Mayr doktor, mən bilirəm ki, siz daha çox estetik, plastik, cərrah kimi, rekonstruktiv plastik cərrah kimi fəaliyyət göstərirdiniz. Nə vaxt gəldiniz savaşla bağlı, yəni əskərlərimizlə çalışmağa? Müharibə ayın 27-si başladı. Artıq ayın 29-unda, sentyabrın 29-unda mən Silahlı Qüvvələrin Baş Klinika Hospitalının rəisinə müraciət elədim, yanına gəldim. Onu da qeyd edeyim ki, mən ondan əvvəl 21 il ordu sıralarında xidmət eləmişəm. Leytenantlıqdan polkovnik leytenant rütbəsinə kimi cəbhə bölgəsində 5 il xidmət eləmişəm. Sonra 5 il Gülhanə Tibb Akademiyasında ixtisaslı olmuşam. Və Gülhanədən qayıtdıqdan sonra plastik cərrahiyyə ixtisasına yiyələndikdən sonra da 11 il Silahlı Qüvvələrin Baş Klinika Hospitalında plastik cərrah kimi fəaliyyət göstərmişəm. Və xidmət müddətim 2017-ci ilin dekabrında bitib və çox şərəflə qeyd edə biləcəyim bir səhifə var bu xidmət müddətimin 2016 aprel hadisələri. Təbii ki, 2016 aprel hadisələri vətən müharibəsi qədər geniş miqyasda bir müharibə olmasa da, qısa müddət davam eləsə də, o müharibədə də şəhidlərimiz oldu, çoxlu yaralılarımız oldu. Və plastik cərrahiyyə sənətini adətən insanlar, adətən estetik əməliyyat kimi, üzr istəyirəm, burun əməliyyatı, bədən şəkilləndirmə əməliyyatı kimi qiymətləndirir, qaş qaldırma kimi və s. Oysa ki, əsl plastik cərrahiyyə sənəti bu müharibədə əsl plastik cərrahlar özlərini göstərdilər. Sözün əsl mənasında plastik cərrahlar. Sadəcə bir burun, bir göz qapağı, bir bədən şəkilləndirmə əməliyyatı eləyib də, kütlə arasında özlərin plastik cərrah kimi tanıdanlar yox. Həqiqi mənada ixtisas görmüş plastik cərrahlarımız qürurla adlarını çəkə biləcəklərim var. Adil Cümşudov, Vüqar Ələkbərov, Mircəfər Seyidov, Dilqən Məmmədov, Dilqən Məhərrəmov, Vaqif Qələndərli və s. bir çox adlarını çəkə biləcəyim plastik cərrahlar hansılar ki, ixtisaslı, tam şəkildə ixtisasa yiyələnmiş plastik cərrahlardır və bu müharibədə onlar plastik cərrahiyyənin nə olduğunu biraz da bizim əməyimizi desək,
nə olduğunu tam müteşəkkil şəkildə göstərə bildik. Bilirəm ki, elə bu savaş günləri ilə bağlı estetik əməliyyatlara hələ ki durdurmusuz. Təbii ki, belə bir ağır bir işin altına girdiyimiz sırada mən estetik əməliyyatlar haqqında düşünə bilməzdim. Mülki vətəndaşların çox müraciətlər olunurdu. Hətta bir müddət telefonlarımı söndürdüm ki, bu vətəndaşlar tərəfindən istər-istəməz vaxt itkisi olur, saniyəmiz qiymətli idi. Bu müharibədə hər saniyənin qiymətini bilməliydik. Bugünkü günə kimi də hələ də estetik əməliyyatları başlamamışıq. Çünki müharibə qurtarıbsa da yaralılar qurtarmaq demək deyil. Hələ də hər gün əməliyyatlarımız var. Təbii ki, inşallah yaralılarımızı bitirdikdən sonra, gələn bütün zənglərə də verdiyim cavab bu olur. Yaralılarımız bitdikdən sonra, yanvarın ortalarından sonra mı olar, nə vaxt olarsa da ki, işimizi bitirib toparlı yekunlaşdırdıqdan sonra da estetik əməliyyatlarımıza başlamağa fikrimiz var. Təbii, müharibə qurtarıb, hələ də ikincili xəstələr olacaq, mərhələli əməliyyatlar olacaq. Bu sıralarda da işimizi mülkiyyətlə davam eləmiş olsaq da, yenə də vətən fədailərimizə, necə deyərlər, boynumuzun borcudur bu xidməti göstərmək. Doktor, bir şəkilinizi göstərəcəm tamaşaçılara. Aprel döyüşləri və bu savaş və o şəkildəki fərqiniz, əgər izin versəz. Olur. O şəkili göstərəcəyik. Və mən belə bir sual vermək istəyirəm. Gecə yuxunuzu qaçıran nədir? Bax, bu 15-16 saatlıq dediyiniz əməliyyatlar, pozulan rejim, yoxsa ki, ümidini itirmiş yaralı əskərə verdiyiniz o görkəm vara, onun sevinci? Sevincli anlarımız çox oldu, amma da ki, təbabət, riyazət fənni kimi 2x2 bərabər də 4 dəqiq bir elm deyil. Biz insan canı uğrunda vuruşuruq, insan sağlamlığı uğrunda vuruşuruq. Bəzən olur, vəziyyətin ağırlaşdığı xəstələrdə olur. Elə bir cərrah deyə bilməz ki, əməliyyatım bir dəfə elədim, hər şey bitdi, xeyr. Bu müharibə sırasında hətta bir çənəsi, demək olar ki, çənənin tamamı, çənə cisminin tamamı, çənə cismi dediyimiz çənə bucağından çənə bucağına olan bir məsafədir. Tam bir çənənin böyük bir hissəsini əhatə edir. Çənə cisminin tamamı dağılıb getmiş, dağılıb getmiş deməyim, qopub getmiş. Nə dərisi, nə ağız içi toxumaları olmayan bir ağır bir yaralımız oldu. Bu yaralımız artıq evindədir. Evinə göndərmişik, yeyir, içir, danışır. Ayaq sümüyündən çənə sümüyü şəkilləndirməsi əməliyyatı oldu. Daha sonra bir başqa problemləri də oldu xəstədə. Bayaq söylədiyim kimi, olur ki, bəzən həyatdan barışmayan bir ağır bir hallar olur. Bu xəstəni daha sonra da 3 dəfə də əməliyyata götürməli olduq və ümumi cəmi 5 dəfə əməliyyat keçirən xəstənin əməliyyat sayı 32 saat təşkil elədi. Bir insanı 32 saat 5 dəfə əməliyyatları götürməklə, amma nəticə olaraq bugünkü gündə bəli, cəmiyyət içərisindən rahatçılıqla çıxa bilən, oysa ki, qazimizin özünün demək, saytlarda yazılan özünün təəssüratları var. Yaralanma bölgəsindən mərmi partlayıb yaralandığı sırasında döyüşçü yoldaşları belə baxarkən bunu qorxmuşdular. Elə bir dramatik görüntünü təsəvvürün, təbii ki, bir insan üzündə bir böyük bir toxma yox, qan axır, tökülür. Yəni, bir döyüşçü yoldaşı döyüş meydanından çıxardıb, həkimə çatdırıb və elə bir yaralını bugünkü gündə sağ-salamat qidalanır, yeməyini yiyir, içir, danışır, aktiv şəkildə, yəni cəmiyyət içərisində çıxır, heç bir kompleksi olmadan. Bu, yəni, tibbin plastik cərrahiyyə xüsusilə deyərəm ki, bugünkü gündə bizə saxlamış olduğu böyük bir nailiyyətləridir. Neçə yaralı əsgərin əməliyyatı keçirildi və ya hələ də keçiriləcək? Ənar xanım, sayı dəqiq deyəməyəcəm, həqiqi deyəməyəcəm. Bu rəqəm təxminən bir 150 civarındadır. Amma qeyd elədiyim kimi, bunlar 1 saatlıq, 2 saatlıq əməliyyatlar deyil, böyük əməliyyatlardır. Yəni ki, bir yaralının əməliyyatına 14-16 saat vaxt gedirsə, təbii ki, o gün ikinci bir əməliyyat da götürənməsin. İnsan orqanizmi də yəni, nəhayətində tükənir, yorulur, yuxu lazımdır insan üçün də. Bəli, yuxusuz qalıb işlədiyimiz müddətlər çox oldu. Yəni, inanılması biraz zor olacaq. Elə bir ağır dövrümüz oldu ki, yaralılarımızın gecə, gündüz, gecə bir tərəfdən də yaralı gəlir, qolu qopubdur, erkən vaxtında müalicəyə götürməsən, hətta bir neçə qolu qopan xəstə əməliyyat elədik. Qola kəsinliklə, yəni qəti şəkildə amputasiya qərarı verilmiş, neçə ayaq oldu elə müharibə dövründə qəlpə ilə yaralanmış, minamiotun mərmiləri ilə yaralanmış, paramparça olmuş ayaqlar. Dünya təbabətinin imkan verdiyi nələr varsa onları eləyib, İnan ki, bölməmizdə bir ayağı da amputasiya olmağa qoymadıq və bu rəqəm kifayət qədər yüksək bir rəqəmdir. Doktor,
Həkimlərdən güc alan əskərlər, eyni zamanda əskərlərdən güc alan həkimlər. Mən bilirəm ki, bu 44 gün içərisində və eyni zamanda hələ də indi, necə ki deyirsiniz? 3 aydır artıq. Hələ də 3 ay, yəni mərhələli şəkildə hələ əməliyyatlar davam edir. Və o yaralılar, o qazilər, onlarla bağlı əhvalatlar, onların danışdıqları, sizin gördükləriniz. Bir də ki, o əməliyyatdan sonra ayılma ki var, bilirsiniz ki, orada, yəni həkim siz də təbii ki, mən bilirəmsə, siz də bilirsiniz, insanların ürəkləri açılan bir məqam olur da. Bir Bəli. Yarım saatlik mi deyim, bir saatlik mi deyim. Mən bilirəm ki, orada o qədər əhvalatlar var ki, belə nəvə nəticələrinizə qədər anlata biləcəyiniz əhvalatlar var. İstəyərdim ki, onları başlayaq, bölüşəsiniz bizimlə. Çox gözəl bildiniz, Zeynara xanım. Yəni, bu illər keçəcək üzərindən, 20-30 il keçəcək. Təbii ki, bugünkü gündə 47 yaşındayıq, 47 yaşı tamamlayıb, 48 yaşın içindəyik və Allah nəsib eləsə bir 25-30 ildən sonra yaşımız 80-ə yaxınlaşanda nəvələrimizi alıb fəxirlə gururla danışa biləcəyimiz hekayələrimiz çoxdur. Məsələn, mənim iki dayım ikinci dünya müharibəsinin iştirakçıları olub, Böyük Vətən müharibəsində o vaxtı Sovetlər dövrünün zamanında. Mən dayılarımın söhbətlərinə doya bilmirdim. Hətta bir dayım 41-də müharibəyə başlayıb, 45-də Berlində bitiribdi. Onların söhbətlərinə doya bilmirdik. Oysa ki, bu müharibə Qarabağımızın müharibəsidir. Bəli, Azərbaycanın vətən müharibəsidir. Bunların hekayəsinə inanın ki, bu müharibə iştirakçılarının, həkimlərinin, döyüşçülərinin böyük bir Allah yenə şəhidlərimizə rəhmət eləsin. Amma bu müharibədə sağ qalıb qalib çıxmış, Şuşanı qazanmış əsgərlərimizin, o yaralanmış əsgərlərimizə xidmət edən həkimlərimizin kifayət qədər hekayələr olacaq danışmağa. Bir çox hallarda özünüz də televiziyada izləmişsiniz, sosial şəbəkələrdə izləmişsiniz. Əksər hallarda da mənim özümün də ən çox belə gözlərimin dolduğumu deyim, qürurlandığımı deyim, içimi, ürəyimi bir fəxir hissini boğduğu anlarımı deyim. Əsgərləri yatırmamışdan əvvəl bir narkozun bir bəlli bir mərhələsi var, hələ ki tam yatma mərhələsinə girmir. Əksəriyyətinin o sırada oxuduqları ya vətən müharibəsi oldu və yaxud da ki döyüşdən səhnələri olurdu. Adlarını, əsgər yoldaşlarının adlarını çəkib sağdan gəlir, soldan qoru, sola at, solu gözlə kimi. Yəni ki, bu əsgərlərimizi o narkoz aşamasında da demək ki, insan beyni ancaq və ancaq bunlarla doludur. Hələ də savaş meydandadır, hələ də əməliyyata girəndə özünü bir növ döyüş meydanda hiss edir. Təbii ki, bunlar çox qürur verici hisslərdir. Bunlar bir daha da Azərbaycan əsgərinin ürəyində vətən sevgisinin, vətən məhəbbətinin nə qədər olduğunu parlaq nümayiş etdirən bir hallardır. Həkimlərimiz ara sıra danışırdılar ki, əməliyyat bitirdi, ayılırdı yaralı əsgərlərimiz. Elə biraz keçirdi, bir stəkan onlara su verən kimi həmən deyirdilər ki, biz durub ayağa yenidən cəbhə bölgəsindən girib savaşmaq istəyirik. İnanın ki, bəli. Bu hallar insanı belə bir qeyri-adi bir hisslər yaşadır onu gördüyündə. Dünən əməliyyat elədiyin xəstə bugün artıq səninlə başlayırdı biraz da belə atəşli-atəşli danışmaq ki, doktor, mən cəbhə bölgəsindən qayıtmaq istəyirəm, məni nə vaxt çıxardırsınız? Təbii ki, ayağının amputasiya olmuş təhlükəsi olan bir xəstədən gedir söhbət. Daha hələ sənin müalicən hələ bundan sonra bir ay, ay yarım davam edəcək. Reabilitasiya müddətin hələ bir 5-6 ay, bəlkə də bir il reabilitasiya müddətin gedəcək. Bu rekonstruktiv əməliyyatların ən böyük bir tərəfi də əməliyyatlardan sonraki uzun bir reabilitasiya müddətinin olmasıdır. Əlbəttə. Bəli, bir qopmuş siniri tikməklə o əl həmən bərpa olunmur. Bazı səviyyəsində qopmuş bir siniri tikdikdən sonra bunun bərpası 7-8 ay, bəzən 1 ilə kimi vaxt sərf edir, vaxt zaman istəyir. Təbii, nəhayətində o əl aktivliyinə qovuşur, ayaq yerimə funksiyasını qazanır. Amma bildirdiyim kimi, əməliyyat olundu, bu bitdi, hadi əlmə silah götürüm, gedim, olmur. Əsgərlərimizə başa salırdıq əməliyyatdan öncəsində də. Əsgər yaralı çox, günə 12 saat, 14 saat davam edən bir əməliyyatdan ancaq bir yaralını götürə bilərsən. Bəli, gün orta ərzində səhərdən axşama kimi bu yaralı ilə məşğul olduğumuz halda da durmadan da yaralılar gəlirdi. Yaralılar var ki, anında müdaxilə olması lazımdır. Yəni 2-3 saatdan sonraki müdaxilə qolun amputasiyasına gətirib çıxacaq, ayağın amputasiyasına gətirib çıxaracaq. Bu əməliyyatlar da 5-6 saat davam edən bir əməliyyatlardır, elə 1-2 saatlik işlər deyil. Günün yorğunluğu üzərinə bir də yaralının gəlməsi, yeni bir yaralının gəlməsi. Çox belə günlər yaşadıq.
su içmək belə yadımıza düşmədi, yemək belə yemək yadımıza düşmədi. Təbii bunun bir bədəli arıqlamaq olur. Olsun, o verdiyimiz çəkiləri kilolarda rahatçılıqla da zaman içərisində alacaq. Yəni əslində siz o qədər də kilolu birisi deyildiniz. Mən sizi gördüyümdən bugünə, amma doğrudan da çox zəifləmişsiniz. Ya, son bir 15 gündür biraz vaxt tapırıq artıq qidalanmağa da. Mayr doktor, əslində çox qəribə və həssas bir dönəmdən keçdik 2020-ci ildə. Deməli, koronavirus dünyanı cənginə almış bir virus, hələ də vaksinasiya tam olaraq yəni başlanılmayıb və ya digər ölkələrdə hələ ki vaksinasiyalara başlanılır, amma nəticəsi necə olacaq bilmirik. Bir yandan da bizim yaralılarımız, əsgərlərimiz, qazilərimiz. Bir koronaviruslu, bir səhnə ilə rastlaşmışdım. Bir koronavirus xəstəsi gəldi qazinin yanında, üçümüz bərabər söhbət edirdik. Dedi ki, mən indi koronavirus tutdum, sağaldım. Necə olacaq bundan sonra mənim vəziyyətim? Tam keçdi bu məndən, yoxsa qalacaq? Mən bir qaziyə baxdım, bir də o xanıma baxdım. Deyirəm, əslində nə xanımı qınaya bilirəm, dünyanın cənginə alan bir virusdan danışır da, yazıq neynəsin, televizorda eşitdiyi bir virus gəldi, bunun canına girdi. Bəli. Və indi bu narahatdır da ki, bundan sonra necə olacaq? Yəni, mən yenə tutacağım, yenə öləcəm, tam sağaldım. Burada bu bununla savaşır. Burada qazimiz belə durub onun gözlərinin içinə baxır, mən qazimizin gözlərindən oxuyuram ki, yəni, mənim burada yarıcan olmuşam da, yəni, bəli, koronavirus nədir ki? Həssas bir mövzudur. Bayaq qeyd elədim ki, müharibənin qızğın vaxtında bəzənətlər, zənglər gəlirdi. Çox da xoş baxmadığım bir şeylərdir ki, burada vətən müharibəsi gedir, göz qapağının, nə bilim, burnun həyində olan xanımlarımız da oldu, əfsuslar olsun ki, vətən müharibəsi deyilirsə, artıq 10 milyon hamısı əlinin altına qoymalıdır. Qoydular da, amma biraz daha dərin düşünmək lazımdır. Bəncə də, bəli. Daha dərin düşünmək ki, hamımız deyirik, şəhid balalarımız. Yaralı qazi qardaşlarımız deyirik. Qardaşım yaralıdırsa, mən burada burnumun, nə bilim, bədəmin hər hansı bir nahiyyəsinin estetik əməliyyatın hayında olmamalıyam. Bəli. Bir də mən tibb bacılarını görürdüm. Təbii ki, onların da əziyyəti danılmazdı. Və yaralı əskərlərin xəstəxanada belə olanda, doğum günləri olanda, onlar necə tortla, sanki balaca bir uşağın bir yaşını qeyd edirlərmiş kimi. Çünki doğrudan da onun savaşdan gəlməsi, bir əməliyyatdan sonra sağ qalması artıq onun yenidən doğulub ikinci bir yeni həyatına başlaması deməkdir də. Bölmədə yatan bizdə bir kərə bunu qeyd edeyim. Ayın 29-unda gəlib, sentyabrın 29-unda, oktyabrın 14-ünə kimi bu tibbi fəaliyyətimizi, plastik cərrah fəaliyyətimizi Qospitalın birinci 6 mərtəbəli binasında yerləşən plastik cərrahi hansı ki orada yerləşirdi, orada fəaliyyətimizi göstərdi. Amma yaralı durmadan gəlir, bilirsiniz, bütün müharibə boyu durmadan yaralılarımız, şəhidlərimiz oldu. Savaş gedir, müharibə gedirsə Əlbəttə. Yaralı da olacaq, bunu hamımız dərk edirdik, bilirdik. Torpaq qan hesabına alınıbdı. İllər boyu möhtərəm prezidentimiz bu məsələni masada həll etməyə çalışsa da, bəli, sülh yolu ilə, bəli, sülh yolu ilə çalışsa da alınmadı. Artıq müharibə labüdüydü, torpaqlarımızı qaytarmalıydıq. Sonra daha plastik cərrahi bölməsi kiçik bir bölmə idi. Daha bir böyük bölmə ehtiyacımız vardı. Digər korpusda 8 mərtəbəli binanın 6-cı mərtəbəsini tam boydan boya əhatə edən ən böyük bir bölmədir ginekoloji bölməsi. Bunu hospital rəhbərliyinin icazəsi ilə, göstərişi ilə 2-ci plastik cərrahi bölməsi olaraq açdıq. Və bura mən könüllülərin xüsusilə də həm ginekoloji heyət bölməsinin bir çox tibb bacısı həkimlərinə təşəkkür eləmək istəyirəm və daha çox da ki, könüllülərimiz, mənimlə mülküdə işləyən asistentim Elnarə Salmanlı, yenə mənimlə mülküdə əməliyyat tibb bacım Zeynəb xanım, Aypara xanım, Rəna xanım, bunları xüsusilə qeyd etmək istəyirəm və ginekoloji bölməsinin həkimlərindən Yaqut xanımı, Aytar xanımı, bir çox tibb bacılarını, Vüsalə və s. adan çəkə biləcəyim ginekologiyanın, bəli, bir də ginekologiya bölməsindən bəhs edirik, düşünün. Ginekologiyanın heç bir şəkildə əlaqəsi olmayan bu işlərlə əl, ayaq, üz parçalanması, çənə rekonstruksiyası, çənəsi olmayan bir insana bir yardım göstərə bilmək. Bunlar böyük bir komanda işidir. Bu mənim nailiyyətim deyil.
bu komandamızın maliyyətidir. Təşəkkür edirəm, Mahir Doktor. Vaxt ayırıb gəldiyiniz üçün, bilirəm bu aralarda çox yorğunsuz. Ona görə də çox dəyər verirəm bu təklifimi qəbul etdiyiniz üçün. Eyni zamanda adlarını çəkib çatdırmadığımız, çəkə bilmədiyimiz, bəlkə də unutduğumuz, bilmədiyimiz çox həkimlərimiz var. Onların simasında bütün həkimlərimizə təşəkkür edirik. Siz də burada savaşdınız, arxa cəbhədə, elə ön cəbhədə də, yenə də qeyd edirəm, şəhid olan həkimlərimiz oldu. Onların da ruhu qarşısında baş əyirik. Və Allah həkimlərimizi qorusun. Yəni, onlar təslim olmasın da, onlar yorulmasın da. Çünki doğrudan çarəsiz qalarıq biz. Ümumiyyətlə, hələ bilirsiniz ki, onsuz da koronavirus savaşı davam edir. Ona görə də həkimlərimiz çox möhkəm olmalıdır. Və təbii ki, biz də həkimlərimizin möhkəm olması üçün əlimizdən gələni etməliyik. Daha məsuliyyətli olmalıyıq. Və qeyd etmək istəyirəm ki, Göstəri Radionun qonağı Gülhanə Hərbi Tibb Akademiyasının məzunu, ehtiyatda olan tibbi xidmət polkovnik leytenantı, plastik rekonstruksiya və estetik cərrah həkim Mahir Doktor Əliyev idi. Və biz onunla bugün həkimlərimizin şücaətindən, eyni zamanda yaralı əskərlərimizə verilən ikinci yeni həyatdan danışdıq. Təşəkkür edirəm izlədiyiniz üçün. Gözünüz realda olsun.